Bəli, sizlərə paket kupça 5 otaqlı evimizin təqdimata gəlmişik. Həyətyanı ərazisi 2 sotdan da artıqdır. Dostlar, paket kupçadır, ipotekaya yararlıdır. Yerləşmə yeri Binə qəsəbəsi. Binə qəsəbəsi Bravo'nun arxası. Elə bir Mərdəkan trasında yerləşən həmin Bravo'nun arxa tərəfinə düşür. 88 nömrə məktəbə 500 metr məsafədir. Çox əla yerdədir. Həyətində də sanitar qovşağı nəzərdə tutulub. Belə bir monolit beton, fundament beton, 2 mərtəbə ev. Arxası sağ tərəfi məsafəlidir. Qapılar jalüz qapıdır. Yerdən 5 daş kürsülüdür. Bir daha qeyd edirəm, fundamenti betondur. Belə bir balkon hissə. Bir, ikinci mərtəbə hamısında təyin olunub. Girdiyi yer istipoldur. Bütün otaqlar. Solda belə qonaq otağı. Geniş, gözəl dizayna malikdir. Lüstr aboylarına hamısı çəkilir və pəncərələr panorama pəncərələrdir. Bura mətbəximiz. Mətbəx mebelinəcən hər şey yığılıb. Qeyd edirəm, istipoldur. Sanitar qovşağı, duş kabin yeri nəzərdə alınıb, aksesuarlar qoyulubdur. Gördüyünüz kimi kollektor sistemimiz hamamdadır və bir dənə də yaşlı ailələr üçün yataq otağımız. Gördüyünüz kimi. Yerimiz laminat, pilləkən beton pilləkəndir. Kombi sistemi burada yığılıb. Kombi də biz tərəfindən təhvil veriləcək. Hətta belə şkafına qədər hər bir şey var. Qalxaq ikinci mərtəbəyə. Mərtəbə daxil oluruq. Yenə istipoldur yerimiz və manat betondur bu sanitar qovşağı. Kollektor sistemimiz də yığılıbdır. Solda bir yataq otağı. Gördüyünüz kimi. Bu ikinci yataq otağı. Yataq otaqlarının ölçüləri genişdir. Və bu üçüncü yataq otağı. Bu yataq otağından da deni sanitar qovşağı var. Belə gördüyünüz kimi. İdeal gözəlliyə malikdir. Dostlar, balkon hissəyə buradan da çıxış təyin olunubdur. Plus bu yataq otağından da, yəni pəncərəsi balkona baxır. Belə bir ev. Ətraf yaşayış massividir. Hamısı villalarda, fikir verin. Və buradan mərkəzi trasa hardasa bir 500 metr məsafədir. 174 min paket kupçadır, ipotekaya yararlıdır.